Novruz bayramı. Novruz uşaqlıq sevinci. Ləziz təamların xoş ətridir. Dostluqların başlanğıcıdır. Sevginin ocağıdır. Bahar təravətli bu bayram doğmaların əhatəsində mehribanlıq təntənəsidir. Ət-töpürüm belə bayrama. Vay! Bu balaca cıbbala kimdir? Hazıram! Mən bu işin biləniyəm də. Mənimki bugün gətirmir də. Bu bayram gündür, sənin günündür. İminli elə mənim günüm deyil. Zəhləm geyir bu bayramdan. Xiyarsan sən? Qurban olum, əzab çəkirəm. Sən hər yerin belə olub. Nənə, ged, orada işlər bir gün. Nə gizlədirsən orada? Heç nə gizlətmə. İnstagramda tutmuşsan, direkt. Ay bala, narahat olma. Mən səni böyütəcəm. Elyarın atasını böyütmüşəm. Bibisini böyütmüşəm. Altına da böyütmüşəm. Mən bunu da... Yox, bu özü böyüyüb. Firadı. Qoy Qromkiyə danışım. Haradasan? Zəy vuraram sənə, ürəyim. Dodaqları bir dənə uzad. Bu nə idi? Dəvəy. Salam əleyküm. Vurun özü zöllüyə. Çao, cadüki işi. Rüyaların rüyası. Dünyanın axırıdır ki. Gör kim ki mənə deyir. Mən. Yenə də mən. İcazə verin, özümü təqdim edim. I am Jack. I am Jack müəllim. Bizi niyə gətirmişsən bura? Abala, məni çıxartmaq fikriniz yoxdur.